Eyni zamanda Zəngəzur dəhlizi ilə bağlı təklif də NATO-da qəbul edilib. Dəyərlilər izləyicilər, NATO Parlament Assambleyasında Madriddə NATO Parlament Assambleyasının 68-ci sessiyasına təqdim olunan Zəngəzur dəhlizi ilə bağlı mövzunun da yer aldığı təklif qəbul edilib. Bu barədə Türkiyənin Böyük Millət Məclisinin üzvü, eyni zamanda NATO Parlament Assambleyasının İqtisadiyyat və Təhlükəsizlik Komitəsinin üzvü MHP sədrinin müavini professor Mövlud Karakaya bildirib ki, Bir Kəmər, Bir Yol və Zəngəzur izin hazırda ən aktual məsələ olduğunu deyən Millət vəkili keçənin noyabrın 22-də demək NATO Parlament Assambleyası baş assambleyası zamanı təklif olunan və hesabata əlavə edilən bənddə diqqəti yeni açılacaq Zəngəzur dəhlizinin mövzusuna yönəltmək məqsədləri olduğunu da vurğulayıb. Təklifdə Azərbaycanın Avroatlantik regionun enerji təchizatında oynayacağı rolu və Zəngəzur dəhlizinin NATO fit təfəqqürlərinin enerji təhlükəsizliyinə verdiyi töhfəni də vurğulamışdı.